Prezident İlham Əliyev Amerikanın Fox News televiziyasına müsahibəsində bildirib ki, müharibəni bir ölkə aparmır. Bu, iki tərəfli prosesdir. Mən Cənubi Qafqaz regionunun dərindən inteqrasiya olunmasını və ölkələrin sülh içərisində yaşamasını istəyirəm. Çünki bütün müharibələr zamanla dayanır və sülh gəlir. Mən Qarabağ münaqişəsinin sülh yolu ilə nizamlanmasını mümkün hesab edirəm. Baxın, 2-ci Dünya müharibəsindən sonra 10 milyonlarla insan öldürülmüşdü. Lakin indi həmin müharibə edən dövlətlər dostluq əlaqələrindədirlər. Nəyə görə ermənilər və azərbaycanlılar Dağlıq Qarabağ regionunda birlikdə yaşaya bilməsin? Biz həmişə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində sülhə hazırıq.